Hər birini salamlayıram, əziz abituriyentlər, xoş gördük sizləri. Bu günləri sizlərlə adi və onluq kəsirlərə aid önəmli məqamları izah edəcəm. Yəni, bu önəmli məqamlar adi və onluq kəsirlərə aiddir. Çalışacağım bütün mövzulardan bu önəmli məqamları qeyd edeyim. Bütün də, yəni nə qədər mövzu varsa. Yəni, şagirdlərin əsasən çaşdığı, qarışdırdığı hissələri, yəni bu cür qızıl qaydalarla çəkəcəm, siz onları artıq qarışdırmayacaqsınız. Sualların bəzilərini bu buraxılış sınaqlar kitabından seçmişəm. Bizim birisində buraxılış sınaqlar kitabımız var. Artıq satışda bitmək üzrədir. İnşallah ki, oktyabr, noyabr ayı ərzində bunun yeniləyəcəyik. Bir də bu nəzəriyyə kitabımız var. Bu da artıq bitmək üzrədir satışdan. Deməli, birinci hissə aydan çox super nəzəriyyə kitabıdır və bunu da inşallah, deməli, ikinci hissəsi də noyabrda çıxacaq. Bu da yenidən satışa çıxacaq. Hər birini əldə edə bilərsiniz. Çox mükəmməl kitablardır. Və son olaraq onu da deyim ki, əziz şagirdlər, artıq onlayn və əyani şagirdlərdə yerlər artıq dolur. Çox cüzi yerlər qalıb. Həm də proqram irəliyirik də. Yəni, proqramı irəliyir, artıq faizdəyik. Yəni, kimlər onlayn, eyni zamanda əyani şəkildə 20 yanvarda dərslərimizə qoşulmaq istəyirsə, gecikməsin. Çünki artıq ayın 15-20-sindən sonra artıq mümkün olmayacaq. Deməli, baxaq. Deməli, yazıb adi və onluq kəsirlərdə. Bax, bu tip suallarda nəyə nəzərdən keçirəcək? Məxrəci 1800 olan düzgün kəsirlərdən neçəsini sonlu onluq kəsir şəklində göstərmək olar? Bax, bu tip suallarda nə inirsiniz? Qayda belədir ki, bunu vuruqlara ayıracaq, vuruqlara ayırıb 2 və 5-lərin hasilindən 1 çıxırıq. Yenə təkrarlayıram, bu tip suallarda, yəni məxrəci hər hansı bir ədəd olan düzgün kəsirlərdən neçəsini sonlu onluq kəsir şəklində göstərmək olar deyəndə, bunu vuruqlara ayırırsınız, 2 və 5-lərin hasilindən 1 çıxırsınız. Çünki sonlu onluq kəsir nə deməkdir? Sonlu onluq kəsir məxrəci 2 və 5 olan kəsirlərdir. Və deməli, sən də əgər sonluları axtarırsınızsa, deməli, məxrəci 2 və 5 olanlar. Yəni, ona görə 2-lərin, 5-lərin hasilindən 1 çıxırıq. Vuruqları ayıraq. 2-yə böləndə 900, 2-yə böləndə, deməli, 4, 2-ni 8, 10-u 2-yə böləndə 450, 2-0-0, 2-0-0, 2-yə böləndə 225, 5-yə böləndə 4-5-20, 45, 5-yə böləndə 9, 3-yə böləndə 3, 3-yə böləndə 1. İndi sadə olan ayırdıq. 2 və 5-lərin hasili. 2, 2, 2, 5, 5, 1 çıx. Onda 2, 2-nin 4, 4, 2, 8, 8, 5-in 40, 40-ı 5-ə vuranda 200-dən 1 çıxanda 199. Bu tip suallarda həmişə sonu demək olar ki, 9 alınır. Çünki 2 və 5-lərin hasilindən 1 çıxmırsınız. 2 və 5-lərin hasili bizə həmişə sonu 0 olan ədədi verir. 1 çıxanda da həmişə sonu 9 olan ədəd alınır. Deməli, bax, bu tip suallarda yadda saxlayın. Tip olaraq yaddan çıxartmayın. Sonra, bax, bu tiplər də önəmlidir. Məsələn, yazır məxrəci 91 olan düzgün kəsirlərdən neçəsini, neçəsi ixtisar olunmayandır və yaxud da neçəsi ixtisar olunandır. Deməli, düstur budur. Ədədi sadə vuruqlarını ayırırsınız. Sadə vuruqlarını ayırandan sonra bu cür. Və bu düsturuna həmin ədəd vurulsun. 1 çıx 1 böl A, 1 çıx 1 böl B, 1 çıx 1 böl C düsturu ilə da tapırsınız onu. İndi bax, 91 burada A-nın yerində 91-dir. 91-i vuruqlara ayıranda 7-yə böləndə 13, 13-ə böləndə 1. Deməli, 91 oldu, 7 vur 13. Yəni, burada biz kiçik A-mız 7, kiçik B-miz də 13. Gətirib düsturda yenə yazırsan, 91 vurulsun. 1-dən çıxıram 1 böl A-nı, yəni 7-də 1-i. 1-dən də çıxıram 13-də 1-i. Onda əziz şagirdlər, olacaq 91 vurulsun. 1-dən 7-də 1 çıxanda 7, 6, 13-də 12. Onda 7 ilə 13-ün hasili 91-lər gedir 72. Deməli, 72 dənə ixtisar olunmayan var. İxtisar olunmayan. Olunmayan. Deməli, 72 dənə ixtisar olunmayan var. Bəs ixtisar olunanları necə tapırsan? Məxrəci 91 olan, neçə düzgün kəsir var? 90 dənə. Məxrəci 91 olan, 90 dənə düzgün kəsir var. Deməli, niyə görə? Çünki 91-də 1, 91-də 2, getdi 91-də, axırıncısı da 90.
Yəni 1-dən 90-a 90 dənə, 91-də 91 düzgün olmayanda onu götürmürsən. Məxrəci 91 olan 90 dənə düzgün kəsir var. Onun da 72-si ixtisar olmayandı, yerdə qaldığına qədər 18 olur da desin. 18-də ixtisar olunandır. İxtisar olunan. Su, darda yetdi. Bu şəkildə. Sonra əziz şagirdlər. Yazıb 240-dan böyük olmayan 240 ilə qarşılıq sadə olan neçədir? Bax, bu da həmin düsturdan tapılır. Yəni, bu tipi də öyrənmiş olun. Tutaq ki, ədəd A ədədi A üstü M, B üstü N, C üstü K şəkilindədir. Yenə də A vurulsun. 1 çıx 1 böl A, 1 çıx 1 böl B, 1 çıx 1 böl C. Bax, bu tip suallardır. Yəni, bundan əvvəlki suallarda da, yəni, bu tip suallarda da məxrəci, nə bilim, neçəsi olan düzgün kəsirlərdən neçəsi ixtisar olunmayandır və yaxud da olunandır bu düsturla. Vurğuları ayırırsan bu düsturla. Eləcə də hansısa ədəddən böyük olmayan, həmin ədədlə qarşılıqlı sadə olan neçə ədədi var deyəndə də yenə bu düstur. Onda 240 bizim A-mızdır. 240-ı vurğuları ayıranda 2-yə böləndə 120, 2-yə böləndə 60, 2-yə böləndə 30, 2-yə 15, 3-yə 5, 5-yə 1. Onda buradan 240 olmuş oldu, 2 üstü 4, 1, 2, 3, 4, 3 vur 5. Onda 240 daha olacaq, vurulsun, 1-dən çıxacaq. Elə bir, burada bu balaca A-mız 2 oldu, B-miz 3 oldu, C-miz də 5 oldu. 1 çıx 2-də 1, 1 çıx 3-də 1, 1 çıx 5-də 1. Onda 240 vurulsun, 1-dən 2-də 1 çıxanda 2-də 1, 3-də 2, 5-də 4. 2, 3, 16, 5, 30 ilə 248, 8, 16, 64. Sonra qutardı, 7. Yəni, demək istəyirəm ki, bu tip sual tipə baxın. Bu tip olanda da bu düstur. Vurğulara ayır bu düsturla hesabla aziz şagirdlər. Burada, bu da adi və onluq kəsirləri aydınlama. Bax, belə verə bilər, bəziləri belə verəndə çaşır. İstəyir ortaq məxrəc gətirən, eyni çaşır. Asan yolu var. 3, 1 vur 3 deməkdir. 15, 3 vur 5 deməkdir. 35, 5 vur 7 deməkdir. 63, 3 vur 7 vur 9 deməkdir. 99, 9 vur 11 deməkdir. Artıq bu sizə yad olmayan, tanış bir sualdır. Demişdi, yax, surətlər eyni, məxrəzlər də stabil artanda. Məsələn, bunun iki yolu var idi. Bir yolu belə idi ki, ən birincinin məxrəcin, ən axırıncının məxrəcinə vurursunuz. Biri 11-ə vuranda 11-də. Surətləri də cəmləyib surətdə yazırsınız. 1, 2, 3, 4, 5, 11-də 5. Deməli, necə oldu? Elə bil, 3 dənə, 5 dənə olanda bu qayda. Ən birincinin məxrəcin vur ən axırıncının məxrəcinə. Məxrəcdə yaz, surətləri topla, surətdə yaz. Bu bir yol idi. Növbəti yol isə belədir. Ən birincin bütöv götürürsən, ən axırıncı da belə bütöv götürürsən bu tipdə. Onda oldu 1-də 1 çıxılsın 11-də 1. Bunu da vuracaq. Nəyə? Bunu da vuracaq. Məxrəclər arasındakı fərqin tərsinə. Yəni, 5-də 7 arasında 2-dir, 3-də 5 arasında fərq 2-dir, fərq 2-dir. Bunun tərsinə vursan, bu deyilir 11-də 10, vurulsun 2-də 1, bu deyilədi 11-də 5. Bu da belə şagirdlər. Dardı 7. Sonra, bu elə bundandır. Bunu artıq sizə tapşırıq kimi evə verirəm. Bunun cavabını kommentdə yazın, görək necə yazacaqsınız. Tapşırıq kimi verirəm. Gələk indi buna. Çox gözəl sualdır, xoşuma gəlir bu sual mənim. Bax, biraz düşündürür bu. Biraz düşündürür. Deməli, əziz şagirdlər, 4-də 3. Birinci çalışın, videonu saxlayıb özünüz işləyəsiniz. Bax, 4-də 3-ü yazıram. 1 çıx 4-də 1 kimi. 9-da 8 yazıram, 1 çıx 9-da 1 kimi. 16-da 15-i yazıram, 1 çıx 16-da 1 kimi. Belə davam edir, 121-də 120-də 1 çıx 121-də 120 kimi yazıram. Onda, bax, 1, 1-in kvadratıdır, 4-də 1, 2-də 1-in kvadratıdır. 1 elə 1-in kvadratıdır, 9-da 1, 3-də 1-in kvadratıdır. 1 elə 1-in kvadratıdır, 16-da 1, 4-də 1-in kvadratıdır. 1, 1-in kvadratıdır, 121-də 120 yox, 121-də 1. 121-də 1. Bu da 11-də 1-in kvadratıdır. Onda kvadratlar fərqinə görə bir dəfə, yəni A kvadrat çıx B kvadrat nə deməkdir? A kvadrat çıx B kvadrat bilirsiniz ki, A çıx B, A plus B deməkdir. Bir dəfə çıxırsan, bir dəfə toplayırsan. Onda 1 çıx 2-də 1, 1 plus 2-də 1. 1 çıx 3-də 1, 1 plus 3-də 1.
1 çıx 4-də 1, 1 plus 4-də 1. Və nöqtələr 1 çıx 11-də 1, 1 plus 11-də 1. Onda deməli, 1-dən 2-də 1 çıxanda 2-də 1, 2-də 3, 3-də 2, 3-də 4, 4-də 3, 4-də 5. Burada bir dəqiqə. Bura qədər. Hə, düz edirəm. Sonra davam elədi. 11-də 1-dən 1 çıxanda 11-də 10, 11-də 12. 3, 3, 2, 2. 3, 3, 4, 4. Belə hamısı qısar gedir. Hamısı qısar gedir. Bir dəqiqə, bir dəqiqə düz elədim də. 1-dən 2-də 1 çıxanda 2-də 1, 1 üstə 2-də 1, 2-də 3. 3-də 1 çıxanda 3-də 2, 3-də 3-də 1, 3-də 1-dən 3-də 1 çıxanda 3-də 2, 1 üstə 3-də 1, 3-də 4, 1-dən 4-də 1 çıxanda 4-də 3, 1 üstə 4-də 5. Sonra düz eləmişəm. İndi məsələn, burada bundan əvvəlki nə olacaq? 1 çıx, deməli, 10-da 1, 1 plus 10-da 1, 1 plus 10-da 1, 10-da 11. Məsələn, bundan bu getdiksə, belə. Deməli, ən birinci ilə ən axırıncı qalmış olur da. Yəni, 2-də 1 vurulsun, 11-də 12. Bu da 2 ilə 12-də 6, 11-də 6 qalır. Deməli, cavab nə oldu? 11-də 6 oldu. Su qutardı, məsələ bitmişdir. Bu sual dediyim kimi yazırsınız, kommentdə bildirirsiniz. Yəni, bunu həll edin, kommentdə yazın, görə necə tapıbsınız. Belə əziz şagirdlər, dediyim kimi çalışacağım belə önəmli videolar çəkim sizlər üçün. Başqa sizin nə istəyiniz var, nə cür izahlar çəkim onu bildirərsiniz, çəkərik. Belə, dərslərə qoşulmaq üçün bu nömrəyə yazırsınız, kanala abunə olub, rəy yazmağı unutmursunuz. Sağ olun, salamat qalın.